Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel murselin. Ebil Kasimi Muhammedin el Mustafa ve alihi tahirin. Keçen dersimizdə, keçen görüşümüzdə qeyd elədik ki, İmam Həsən Əskəri əleyhissalamın haqqında bəziləri səhv düşüncədədir. Düzgün əqidə formalaşdırmayıblar. Hətta xeyir iş görürlər, o xeyrin özü də əsasdan düzgün deyil. Deməli, qeyd elədim ki, bəziləri İmam Həsən Əskəri əleyhissalamın əvəzindən həccə gedir, niyabət olaraq onun əvəzindən və savabını hədiyə edir imama. Ki, bu əsasla imam həc ziyarətində olmayıb. Belə ziyarətə getmək olmaz, belə ziyarət batildir, belə ziyarət günahdır. Çünki niyyət xarabdır, niyyət düz deyil. Amma şəxsin niyyəti ola ki, həc ziyarətinə gedirəm və savabını hədiyə eləyirəm İmam Həsən Əskəri əleyhissalama. İmam Rıza əleyhissalama, İmam Hüseynə, İmam Zeynalabdinə, Peyğəmbərimizə, İsa əleyhissalama, Musa əleyhissalama belə bir şey eləmək istəyirəm. Olar mı? Bəli, olar. Heç bir müşkülü yoxdur. Yəni, şəxs savab qəsdi ilə öz əldə elədiyi əcri, savabı İbrahim əleyhissalama, Nuh əleyhissalama, İsa əleyhissalama, Musa əleyhissalama, 12 imamla hər hansı birinə və yaxud imam evladlarından hər hansı birinə və yaxud tanıdığı diri, ölü fərq eləməz, onlara əldə elədiyi savabı hədiyə eləmək istəyirsə, burada heç bir günah nədir, yoxdur. Günah hardadır? Sən niyyət eləyəsən ki, imam Həsən Əskəri əleyhissalam həc üzü görməyib, mən onun əvəzindən gedirəm, bəli, belə olmaz. Amma yox, həccə gedirəm, iki rükət namaz qılıram, Quran oxuyuram, savabın hədiyə eləyirəm Həsən Əl-Əskəri əleyhissalamın nami əməlinə azadsan, savabdır, çox gözəl bir əməldir. Amma o həcc üzü görməyib, mən onun əvəzindən bu işi görürəm, bu işi eləmək olmaz. Dünənləri qeyd elədi ki, həccin tamamı, kəmalı hələ imamın öz vücudu ilədir. Yəni, imamın şəriət vəzifəsidir ki, hər il həccdə olsun və insanlar da onun ziyarətinə gəlsin, onunla görüşsünlər ki, həcləri kamil və tamam olsun. İndi bir nəfər belə bir irad tutacaq. Yaxşı, Musa-i Kazım əleyhissalam neçə il zindanda olub və icazə ilə də həccə getməyib. Yəni, İmam Musa-i Kazım əleyhissalam neçə il zindanda olub, deyək, 5 il zindanda olub. Zindanda ola-ola həcc ziyarətinə bunu buraxıblar mı? Xeyr, buraxmayıblar. Abbasi xilafəti imamı zindanda saxlayıb, İmam heç günəşin üzünü görmürmüş ki, günəş çıxıbmı, batıbmı. İndi zindanda olan imam həcc ziyarətində ola bilərmi? Belə baxanda ola bilməz. Amma Qurana baxanda, bəli, imam sənin üçün qapını bağlamısan zindanda ola bilər. Amma Allahın ona verdiyi elmlə, Allahın hövlü qüvvəsi ilə hər il həcc ziyarətində mövsümü imam yerinə yetirir. Buna dəlil nədir? Bu günləri fəqət Əhl-i Beyt kitablarından dəlil gətirəcəm. Sabahları və yaxud gələn görüşlərimizdə Əhl-i Sünnə kitabından da dəlil gətirəcəm ki, Peyğəmbərdən başqa, Peyğəmbərdən səvayi şəxslər xarqül adə işlər görüblər ya yox. Xüsusən bu sələflərin kitabından faktlar gətirəcəm ki,
onların sahib seçdiyi şəxsiyyətlər nələrə qadir olublar? Bir-bir dəlillə.